Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə gənc yazarlar və jurnalistlər arasında keçirilən Şanlı Zəfər Yolumuz mövzusunda ən yaxşı yazı müsabiqəsi qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Yazı müsabiqəsi ümumili lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibəti ilə təşkil olunub. Qalibləri təbrik edən Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova komitə tərəfindən ümumili lider Heydər Əliyevin xatirəsinə yazı müsabiqələrinin təşkilinin artıq ənənə halını aldığını bildirib. Komitə sədri xalq və dövlət olaraq ən böyük uğurumuzun 44 günlük vətən müharibəsində qazandığımız zəfər olduğunu deyib. Ötən il biz onlayn qaydada bu müsabiqəni keçirdik. O da pandemiya dövründə fədakarlıq göstərən insanlara, peşə sahiblərinə görünməz qəhrəmanlar adı ilə həsr olunmuşdu və biz o tədbiri onlayn keçirmişdik. Amma bu il Azərbaycan elə bir nailiyyətə, elə bir qələbəyə imza atdı ki, bilirsiniz ki, 44 günlük vətən müharibəsində Azərbaycan öz gücü ilə Dağlıq Qarabağ məsələsinə bir dəfəlik son qoydu və Azərbaycan öz ərazilərini işğaldan azad elədi. Odur ki, biz Ulu Öndərin 98-ci il dönümü ərəfəsində bu qərara gəldik ki, biz Şanlı Zəfər Yolumuz adlı yazı müsabiqəsi keçirək. Və məlumat üçün demək istəyirəm ki, aprel ayının 1-dən 30-una kimi müsabiqəyə yazıların təqdimatı dövrü idi. Bu dövrdə 75 yazı təqdim olundu. Müsabiqədə 3-cü yerin sahibi, Vətən müharibəsi şəhidi Oktay Səfərovun bacısı Günel Səfərova və anası Zülfiyə Səfərova çıxış edərək müsabiqənin təşkilinə görə minnətdarlıqlarını bildirib. Qəhrəman vətən oğullarının xatirəsinə ehtiramlarını ifadə ediblər. Birinci yerə layiq görüldüm. Yazıda sadəcə keçdiyimiz döyüş yolundan və həm yoldaşlarım adından, həm öz adımdan qeydlərimi aparmışam. Bu tək mənim yox, orada döyüşən hər bir insanın haqqıdır. Və şəhidlərindən, şəhidlərimizdən haqlarını bizə havalı etməsini diləyərəm. Mən ilk xurumu 5-ci sinifdə qazanmışdım. Daha bundan sonra Mir Cəlal Paşayevin yubileyinə həsr olunmuş hekayə müsabiqəsində də 3-cü yerə layiq görülmüşdüm və yazıçı Elçin mənim əsərimi, mənim yazdığım yazını qiymətləndirmişdi. Bu da mənə növbəti müsabiqələrdə iştirak üçün stimul vermişdi və bu müsabiqəyə də böyük həvəslə qoşulmuşdum və qalib oldum, daha doğrusu həvəsləndirici yerə layiq görüldüm və bu da mənim üçün böyük bir fəxirdir. Məqalə hazırlamışdım şəhid qardaşım haqqında, yəni o hər zaman mənim qəhrəmanım olub, indi bütün Azərbaycanın qəhrəmanıdır. Yəni, çalışdığım qədərinə onu tanıtmağa çalışıram. Tanıyır hər kəs, bilirəm. O qəhrəmandır, çünki onu tanımayan yoxdur. Amma ən azından bildiklərimi paylaşıram. Bugün 6 aydır ki, torpağa qoyulduğu gün. Mən hər gün onun haqqında məlumatlar əldə etməyə çalışıram. Öyrənməyə çalışıram, onun qəhrəmanlığı ilə daha da fəxr etdirəm. Müsabiqənin qalibi adını 2-ci Qarabağ müharibəsinin Zərdab rayonundan olan iştirakçısı, cəsur döyüşçü medalının sahibi Qazi Hüseyin Kərimov qazanıb. 2-ci yeri müstəqil jurnalist Xavər Abbasova tutub. Müsabiqənin 2 iştirakçısı isə həvəsləndirici mükafata layiq görülüb.